Şəkidə növbədən kənar parlament seçkiləri ilə əlaqədar vətəndaşların seçki hüququnun təmini mövzusunda növbəti tədbir keçirilib. Bildirilib ki, Mərkəzi Seçki Komissiyası seçkilər ərəfəsində maarifləndirmə tədbirlərinə xüsusi diqqət ayırır. Seçki hüququnun həyata keçirilməsində ictimaiyyətin, seçicilərin, bütün seçki subyektlərinin maarifləndirilməsi baxımından belə seminar müşavirələrin xüsusi əhəmiyyətinin olduğu vurğulanıb. Dəyərli masada seçki hüququnun səmərəli təminatına konstitusional və qanunvericilik imkanları, müşahidəçilik institutunun əhəmiyyəti və ombudsmanın bu prosesdə rolu mövzusunda təqdimatlar olub.